özünü qondarma rejimin rəhbəri kimi təqdim edən, vətən müharibəsi zamanı Gəncə terrorunun məsuliyyətini üzərinə götürmüş Araik Arutyunyan qısa müddətdə istintaqa cəlb ediləcək. Bu barədə Baş Prokurorluqda keçirilən onlayn video konferans zamanı məlumat verilib. Vətəndaşların suallarını cavablandıran Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Nemət Əvəzov tərtər işi ilə bağlı istintaqın gedişatı və digər məsələlər barədə də məlumat verib. Araik Arutyunyan qısa müddətdə istintaqa təhvil veriləcək. Baş Prokurorluğun İstintaq İdarəsinin rəisi Nemət Əvəzovun sözlərinə görə, 2020-ci ildə Gəncədə baş verən terror aktlarının məsuliyyətini özünü qondarma Dağlıq Qarabağ rejiminin prezidenti elan edən Araik Arutyunyan Twitter hesabındakı açıqlamasında üzərinə götürmüşdü. Axtarışa verilmiş şəxs müəyyən dövr ərzində istənilən yerdə sərbəst hərəkət etmək imkanı əldə edə bilər. Lakin inandırıram ki, sizi bu məsələlər hamısı müvəqqəti xarakter daşıyır. İstənilən özünü hüquqi dövlət adlandıran dövlət axtarışa verilmiş, terror cinayəti törətmiş hər bir şəxsin tutulub istintaqa təqdim edilməsi üçün tədbir görməyə, ən azından beynəlxalq konvensiyaların tələbləri baxımından buna riayət etməyə borcludur. Qısa bir müddət ərzində əməliyyat qurumları tərəfindən, kəşfiyyat qurumları tərəfindən cinayət törətmiş hər bir şəxsin, o cümlədən Araik Arutyunyanın istintaqa təqdim edilməsi və məhkəmə qarşısına çıxarılması təmin ediləcəkdir. Nemət Əvəzov tərtər işi ilə bağlı zərər çəkmişlərin sosial şəbəkələrdə və bəzi mətbuat orqanlarında yaydığı məlumatlara da aydınlıq gətirib. Bildirib ki, bugünə kimi 296 nəfər zərər çəkmiş kimi tanınıb. Onlardan 178 nəfərə işgəncə verilməsi müəyyən olunub. İbtidai istintaq dövründə hazırki tarixə 4 nəfər hərbi qulluqçu cinayət məcərasının müxtəlif maddələri ilə təqsirlənən şəxs qismində cəlb edilməklə barələrində həbs qəti imkan tədbiri seçilmişdir və hal-hazırda da ibtidai istintaq tədbirləri davam etdirilir. Təqsirli olan bütün şəxslərin məsuliyyət məsələsinin həlli üçün istintaq qurumu zəruri bütün imkanlardan, bütün prosesual hərəkətlərdən istifadə edir. Onlayn video konfransda statistik rəqəmlər də səsləndirilib. Baş Prokurorluğun məlumatına görə 2021-ci ildə ötən illərdən bağlı qalan 8 qəsdən adam öldürmə cinayəti ilə bağlı işin açılması təmin olunub. İmumilikdə İstintaq İdarəsində 114 qəsdən adam öldürmə faktı ilə əlaqədar cinayət işi icraatdadır. Bunlardan 95-i bağlı qalmış qəsdən adam öldürmə ilə bağlıdır. Bəziləri 15-18 il əvvəl törədilən cinayətlər olub. Qanunsuz miqrasiya ilə məşğul olmaqda təqsirləndirilən 7 nəfər isə istintaqa cəlb edilib. Ona yaxın şəxs axtarışa verilib. Axtarışlar zamanı müxtəlif dövlət qurumlarına aid 97 saxta möhür aşkarlanıb. Mahmud Rövşənoğlu, ATV Xəbər.